Həm məşhur ola bilər, qayışlı. Bunun əvvəli yoxdur. Sadəcə biz deyirik ki, həm məşhur ola bilər, həm qayışlı ola bilər. Və yaxud da bəzəndi. Həm məşhur ola bilər. Qız bəzəndi. Amma bu 6 dənə söz ın qəbul edəndə qayışlı olur. Il öləndə məşhur olur. Bəli, bunun başqa bir istisnası yoxdur. Deməli, göründü sözdə, adətən testlərdə biraz adamı çaşdırır ki, görəsən özü görünür, yoxsa kimcə tərəfindən. Göründü varsa konkret olaraq nə deyir? Qayışlar. Görünür olsa olacaq. Bəli, iş göründü. Və yaxud da qoca deyindi. Hansı növ deyildi? Qoca deyildi. Qaydış. Qaydış. Və yaxud da söz deyildi. Məşhur olacaq. Bəli. İndi, biz bura maşın göründü yazsa, hansı növ olacaq? Qaydış. Qaydış. Deməli, maşın sözü həm subyekt olacaq, həm də obyekt olacaq. Bəs hansı növ deyildi ki, obyekt mübtəda olurdu? Məhsulda. Məsələn, deyilir, qapı açıldı. Qapı obyektdir. Bu gəlib olur mübtəda. Doğrudur. İndi burada tək qarşıda olur.